nə oğurlanıb, süjetdən biləcəksiniz. Tikinti materiallarının satışı mağazasına daxil olan alıcı satıcının fikrinin yayındığını görüb, vitrindən bir top elektrik naqilini götürüb aradan çıxmaq istəyib. Lakin qaçmaq istəyən şəxsi ərazidə xidmət aparan Binəqədi rayon polis idarəsinin post patrul xidmətinin əməkdaşları yaxalayıb. Binə qəsəbə sakini 38 yaşlı Seymur Mirzəyev çəkiliş qrupumuzla söhbət zamanı tutduğu əməli oğurluq deyil, oğurluğa cəhd adlandırıb. Girdim dükkanı. Bir top şunu götürmək istəyirdim. Satıcı gördü, onu da qoydum yerinə. Evimdə işığım yox idi, çəkmək istəyirdim. Seymur Mirzəyevin təbilincə, oğurluğa cəhd etdiyinə görə barəsində başlanan tədbirlər davam edir. Həmin şəxsin digər oğurluq əməllərində iştirak edib etməməsi araşdırılır. Bakıda vətəndaşa qarşı külli miqdarda dələduzluq edilib. Paytaxt sakini Rüfət Hacıya polisə ərizə ilə müraciət edərək Çingiz Kəngi